son vaxtlar ümumiyyətlə qidadan zəhərlənmə hallarının çoxaldığını bir şahid oluruq. Bu barədə həm sosial şəbəkələrdə, həm ayrı-ayrı insanların müraciətlərində var. İlk növbədə mən düşünürəm ki, bu qida təhlükəsizliyinin yaratdığı fəsadlar xüsusilə zəhərlənməyə gətirib çıxaran nəticələrlə bağlı statistika düzgün aparılmalıdır. Və son vaxtlar ümumiyyətlə qida zəhərlənməsi nəticəsində həyatını itirən insanların da sayı çoxalmaqdadır. Səbəbən bu bizim üçün, Səhiyyə Nazirliyi üçün, qida deməli, agentliyi üçün də ciddi bir siqnal olmalıdır və birinci onun statistikası dediyim kimi dəqiq aparılmalıdır və eyni zamanda səbəblərlə bağlı ictimaiyyətə məlumat verilməlidir. İkinci, deməli, bilirsiniz ki, agentlik təkcə qidanın təhlükəsizliyinə məşğul olmamalıdır. Ümumiyyətlə, qida təhlükəsizliyi agentliyinin adında göründüyü kimi qidanın təhlükəsizliyinə məşğuldur, amma eyni zamanda burada keyfiyyət məsələsinə də ciddi önəm ayrılmalıdır. Əgər hər hansı bir bazarda təhlükəli qida məhsulları yaxud da keyfiyyəti aşağı olan, istehlaka yararlı olmayan məhsullar varsa, onun aradan qaldırılması üçün mexanizm çox çevik şəkildə tətbiq olmalıdır. Məsələn, indiki halda necə olur? İndiki halda hər hansı bir yararsız mal aşkar olunarsa, onun aradan qaldırılması üçün qida agentliyinə telefon açırsan, bu barədə məlumat verirsən, həmin ərazini yoxlamaq üçün müəyyən deməli, bürokratik bariyerlərdən keçmək tələb olunur. Məsələn, ədliyyə nazirindən icazə alınmalıdır və yaxud və s. Bu özünü doğruldur, amma qida sənayesindən gələndə isə mənə belə gəlir ki, bu rejimə yenidən baxmaq lazımdır və çeviklik burada təmin olunmalıdır. Hər bir məhsul təbii daha gözəldir. Bu qarışdırmalar ki olur, sintetik malla mı, genlə mi, nəylə mi, bunlar zərərdir insanlar, əlbəttə ki. Quş məhsulları, ət məhsulları götürürük. Sən çalışırsan ki, biraz təmizin götürsən, yarısı hansısa məhsuldan. Geni dəyişilmiş məhsullar var. Onlar bizi də oradan da narahat eləyir. Heyiflər olsun ki, o getdikcə də artır. Təbii üsullarla olan məhsullar, daha doğrusu, hətta bu tərəvəz, meyvə tərəvəzin özündə belə əvvəlki keyfiyyətləri görmək olur. İndi bu saat təbii nə qalıb ki, hamısını körüyüblər ekologiyanı, hamısı dərman vasitəsi yoxdur. Yox, evdə pişirsən, dadlı olar da, balanda. Çölbə alandan sonra onun dadı ilə onun dadı bir olmuş. Duru yağdan şikayətimiz var. Niyə? Ona görə ki, nə bilim, xoşumuza gəlmir də. Türkiyədən gələn duru yağlar keyfiyyətlidir, çoxsa onu alırlar. Biz də istəyərdik ki, bizim öz vətənimizdə istehsal olunsun da. Son zamanlar qidadan zəhərlənmə halları da çoxalır. Bəs buna münasibət necə bildirərsiniz? Mən deyim sizə, onlar təmizlikdəndir, dönər satılan yerlərdəndir, tortlardandır, keyfiyyətsiz mallardır, həftələrlə qalır xaladeniklarda. Kütləvi zəhərlənmələrin sayı günü-gündən artır. Təbii ki, bunun əsas səbəbi mənşəyi bəlli olmayan və düzgün şəkildə hazırlanmayan qidalardır və təəssüflə qeyd edəcəm ki, burada əsasən zərər çəkənlər, məktəblilər, yeniyetmələr daha çoxluq təşkil edir. Burada da əsas məqam odur ki, bugün evdə qida qəbuluna çox vaxt ayrılmır və yaxud da dərsin vaxtın çoxluğunu, vaxtın azlığını səbəb gətirərək əl üstü, əl çatan yerlərdə ət xüsusilə yüksək risk qrupuna aid olan qida məhsulu olduğu üçün ona üst tuturlar ki, bu da dönərlərdir və yaxud da yenə undan hazırlanan bir çox məmulatlardır ki, bunlar adətən həm keyfiyyətsiz yağlardan, keyfiyyətsiz məhsullardan və bəzən də sanitar gigiyena qaydalarına əməl olunmadan hazırlanan məhsullardır. Təbii ki, burada birinci növbədə nəzarət mexanizmi güclə olmalıdır. Adətən həmin yerlərdə zəhərlənmə baş verdikdən sonra bəzən həmin yer müəssisə bağlanılır, amma bir neçə aydan sonra yenə öz fəaliyyətini bərpa edir və eyni şəkildə də öz işinə davam edir. Və belə olan halda təbii ki, bizim yenə də gələcəyimiz, xalqımız əziyyət çəkir ki, mütləq şəkildə tövsiyələrimiz o olar ki, mümkün qədər mənşəyi bəlli olmayan və eyni zamanda da göz önündə hazırlansa belə ətin keyfiyyəti bəlli olmayan məhsullardan istifadə etməsinlər. Ancaq bu heç də o demək deyil ki, zəhərlənmə hər zaman bu kimi qidalardan baş verir. Bəzən olur ki, elə evdə də düzgün şəkildə saxlanılmadıqda və yaxud bişirilmiş qidanı günlərlə saxlayıb, dəfələrlə isidib soyutmaya məruz qoyurlarsa, bu şəkildə də zəhərlənmə faktları çox olur və maariflənmə çox önəmlidir. Nə qədər də maariflənmə olsa da, yenə də satılan məhsulların keyfiyyəti ciddi şəkildə nəzarətdən keçməlidir.